Balakən rayonunun Gərəkli kəndində həyətyanı ev satışa çıxarılır. Gördüyümüz yol tərəfdə, yəni həyətin girəcəyində sol tərəfdə çardaqlı damdır. Qazı, işığı, suyu iştəkaldadır. Həyətdəki hamamı, navesi var. Dörd pilləkən aşağı, yəni podvallı evdir. Arxa tərəfdə yenə navesdir, evlə bitişik. Torpağın arxa tərəfi dağdır. Evin girəcəyində baş tərəfdə mətbəxtdir. Sağ tərəfdə iri qonaq otağıdır. Ev kütbardan tikilmişdir. Hal-hazırda evdə yaşayış yoxdur. Evin təmirə ehtiyacı var. Üç otaqdan girəcəklə belə bir enli koridor və başda mətbaxdan ibarətdir. Qiyməti 25 min manatdır.